Biz yaydan necə geyinirik? İstəyirsən doğmaların ona elə baxsın. Şort dikin. Mədəniyyətə, mənəviyyətə heç bir dəxli yox. Qardaş, sən oranı buranı açıq qoy və ya xanım, sən özünü oranı buranı açıq qoy. Çıx bayırda, fırlan dönən əxlaq ölçüsüdür. Soğumuz bir dənə kənar ölkəyə gedən kimi, Allah ki, bundan betər giyinənlər var. Xaricdə olar, amma Azərbaycanda pis görsənir. Yayda küçədə lüt gəzən adam görmüşsünüz siz bəyəm. Şortikdə gəzən var deyə, şortikdə giyinib gəlib də. Bu cavab deyir ki, bəli, bu mövzu oğlan. Siz birinci öz üzünüzdən danışın. Çünki sizin heç vaxt düzgün sözünüz çıxmıyor. Sənə deyir ki, mən deyəndə 100 dəfə qatlanmışam. Əli niyə burada işləyir? Gah 5 dəqiqə belə danışırsınız, gah o fronta işləyirsiniz, gah bu fronta. Ayaqlarını çölə qoyub, yəni, nədir bunun mənası? Demirəm, siz maşinliksiz nəsiz, ona deyirəm ki, siz kamera qarşısında başqasız. Dar şalvar giyinirlər, belə ayaqqabı giyinirlər, makasini, naskisiz. Naskisiz giyinib, onun kimə nə dəxli var? Bizdə bağlı ümumiyyətlə giyim yoxdur.